Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın 2021-ci il oktyobrunun 17-sində Füzuli rayonunda səfəri zamanı təməli qoyulan Ağdam-Füzuli avtomobil yolunun inşası sürətlə davam etdirilir sözü gedən yol Qaraqabğ və Şərqi Zəngəzur iqtisadi rayonlar ərazisində icra olunan və işğaldan azad edilmiş rayonlar, rayon və kəndlərin sosial iqtisadi inkişafında mühüm rol oynayacaq layihələrdən biri sayılır. Uzunluğu 64.8 kilometr hərəkət hissəsinin eni 15 metr təşkil edəcək Ağdam-Füzuli avtomobil yolu 4 hərəkət zolaqlı olmaqla tikilir. Yol çəinlərinin eni hər bir istiqamətdə 3.75 metr, ayrıca zolağın eni 2 metr olmaqla yol yatağının eni 26.5 metr təşkil edir. Hazırda 1-ci texniki dərəcəli olacaq avtomobil yolunda torpaq işlərinin icrası çərçivəsində yararsız quruntun çıxarılması, yatağın genişləndirilməsi 26.5 metr enində yeni yol yatağının yol əsasının tikintisi 380 metr uzunluğunda istinat divarının suların örtürülməsini təmin etmək məqsədi ilə müxtəlif ölçülü su ötürücü borular, su keçidləri həmçinin zəruri olan yerlərdə yeraltı məkommunikasiya Səfərlər üçün nəzərdə tutulan ehtiyat keçidlərinin inşası davam edir. Yolun 0.32 km-lik hissəsində layihə çərçivəsində 9 ehtiyat keçidi, 16 say oturucu boruların tikinti işləri başa çatdırılıb. Bundan başqa bitki qatının çıxarılması 35.8%, qazma işləri 9.5%, torpaq yatağının tikintisi 21.9% yerinə yetirilib. Hazırda bu hissədə nəqliyyat üçün bir alt keçidinin və bir piyada keçidinin tikintisi davam etdirilir. Layihənin 0.32 km hissəsi üzrə fiziki tərəqqi 8.64% dəş təşkil edir. Yolun 32.4, 64.8 kilometr hissəsində torpaq işləri bitib. Hazırda hamarlayıcı qatın və əsasın alt qatının tikintisi aparılır. Layihənin sözü gedən hissəsində 4 heyvan keçidi və 11 kommunikasiya borusu, 25 müxtəlif diametrli su ötürücü boru inşa edilib. Bu hissədə inşa olunan körpü dayaqlarının tikintisi sona çatmaq üzrədir. Qeyd olunan hissədə torpaq işləri 56%, süni qorğular 50%, yol yeyimi 11.2% olmaqla ümummilikdə tikinti işləri 22% icra olunub. Yolun layihə üzrə nəzərdə tutulan 0.2 5.7, 37 və 64-cü kilometr hissələrində 4 avtobil körpüsünün inşası aparılır. Körpülərdə svay betonlanma və dayaqların tikintisi davam edir. Tikinti işləri inşat norma və qaydalarının tələblərinə uyğun həyata keçirilir. Tikintinin tərtib olunmuş qrafika uyğun olaraq 2023-cü ilin sonuna də yekunlaşdırılması üçün əraziyə lazımınca qüvvə gəlb edilib. Qeyd edim ki, Bərdə-Ağdam avtobil yolunun davamı olaraq Ağdam-Füzuli avtobil yolu Ağdam, Ağcabədi, Füzuli rayonları ərazisindən keçir. Yol nişası Bərdədən Ağdam və Füzuliyədə kəmçininəki istiqamətlərdə rahat gidiş-gəlişi təmin edəcək, yol boyu sosial-iqtisadi inkişafa müsbət təsir göstərəcək.